Başımızdan keçən hadisələr həyatımızda dərin izlər qoyur. Yaşadıqlarımızı əbədiləşdirmək üçün onları yazsaq da, bəzən xatirələrin acısını ifadə edə biləcəyimiz sözü tapa bilmirik. 28 il əvvəl, soyuq bir qış gecəsində, gözümüzün gördüklərini xatırladıqca könlümüz qan ağlayır. O mənzərəni təsvir edəcək nə bir rəsm əsəri var, nə də o dəhşəti çatdıra biləcək bir yazı. Soyuqdan donan körpələrin buz kimi bədənləri, görünməmiş vəhşiliklər, məhv edilmiş ailələr. Tarixin səhifələri durmadan çevrilsə də, qana bulanmış vərəqlər daim yaddaşımızdadır. Tarix bu soyqırımı unutmur, bizsə bağışlamırıq.